Sovet hakimiyyətinin Zəngəzuru Azərbaycandan qoparıb Ermənistana verməsi tarixi faktor İlham Əliyev. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yaza. Azərbaycan xalqına qarşı edilən haqsızlıqlar haqqında mütləq şəkildə biz beynəlxalq ictimaiyyəti məlumatlandırmalıyıq. Ermənistanın Azərbaycan torpaqlarına köçürülməsi 19-cu əsrdə 20-ci əsrin əvvəllərində 1920-ci ildə Sovet hakimiyyəti tərəfindən Zəngəzuru Azərbaycandan qoparıb Ermənistana verilməsi bu da tarixi faktdır. Konkret Az xəbər verir ki, bu fikirləri Prezident İlham Əliyev Dünya Azərbaycanlılarının 5-ci qurultayında çıxışı zamanı bildirib. Dövlət başçısı qeyd edib ki, ondan 2 il əvvəl Azərbaycan Xalq Cümhuriyyətinin İrəvanı Ermənistana bağışlanması da sənədlərlə təsdiq olunan faktdır. 1921-ci ildə növbəti təxribat bizə Sovet hakimiyyəti tərəfindən hazırlanırdı. Şuşanı ermənilər erməniləşdirə bilmədilər. Rusiyanın daha bir komandiri məhv edilib foto. Rusiya Ukraynadakı döyüşlərdə daha bir komandirinin öldürüldüyünü təsdiqləyib. Alpaz xəbər verir ki, Qərb hərbi dairəsinin komandirlərindən biri olan 41 yaşlı polkovnik Mikhail Naqamov aprelin 13-də Ukraynada həlak olub. Məlumatda qeyd olunur ki, polkovnik Moskva yaxınlığındakı hərbi qəbristanlıqda dəfn edilib. Qeyd edək ki, Rusiya Ukraynada indiyə qədər 8 general və 35 polkovnikini itirib. Ukrayna hökumətinin məlumatına görə Rusiya müharibədə 20 mindən artıq hərbçisini itirib. Rusiya rəsmiləri isə indiyə qədər 1351 hərbçisinin öldüyünü açıqlayıb. İrandan Azərbaycana qarşı daha bir iftira. Son həftələrdə Azərbaycanda və İran sərhədi yaxınlığında sələf təkfirçi qüvvələr görünməkdədir. Alpaz xəbər verir ki, bu barədə üzərində İranın İslam Keşikçiləri Korpusu Sepahın logosu olan Azərbaycan Araşdırmaları Mərkəzi adlı Telegram kanalı məlumat paylaşıb. İsraildən Bakıya çoxlu sayda yük reyslərinin həyata keçirilməsi ilə bağlı məlumatlar daxil olub. Qarabağda pan-türkçülər toplantı keçirir və İsrail və Türkiyənin vədlərindən ruhlanaraq növbəti konfransı Təbrizdə və ya İrəvanda keçirəcəklərini söyləməyə cürət ediblər deyə paylaşımda qeyd edilib. İraqdan sonra İrana girməliyik Türk general. Şimali İraq terror hövzəsi olmaqdan çıxıb. Artıq bölgəyə ağır silah belə daşıya bilmirlər. Axaraz xəbər verir ki, bunu Türkiyəli briqada generalı Abdullah Qılıçarslan deyib. Çünki burada özlərini təhlükəsiz hiss edəcək yerləri yoxdur. Hazırda Mehmetçiyimiz 19 nöqtədə baza qurub. Son əməliyyatla daha əvvəl təsbit edilən və kritik əhəmiyyətli mərkəz nöqtələri məhv edildi, Qılıçarslan vurulub. O bildirib ki, Suriyadan sonra ən böyük təhlükə İran sərhədidir. İran-Türkiyə sərhədinə nəzarət çox vacibdir. Bu qəndili məhv etmək qədər önəmlidir. Biz ya Tehranla siyasi diplomatik əlaqələr ya da təhlükəsizlik tədbirləri ilə bu təhlükəni aradan qaldırmalıyıq. Qeyd edək ki, Türkiyə ordusu İraqda terrorçulara qarşı pəncəqıfıl əməliyyatı aparır. Ermənilər Azərbaycan polisini və əskərini Xankəndində gözləyirlər şok detallar. Ermənistan cəmiyyətindəki bədbinlik göz önündədir və xatik müqavimət mərkəzlərinin yaranması da bu pessimist əhvaldan doğur. Ermənistan iqtidarında ölkənin sülhdən başqa yolu və xilası yoxdur düşüncəsi hakim kəsildikcə, sülh sazişinə doğru adımladıqca erməni xalqında pessimist ovqat da artır. Erməni cəmiyyəti rəsmi Bakının Qarabağda vəziyyəti tam nəzarətə alacağı əndişəsi altındadır. Bu səbəbdən Başnazir Nikol Paşinyana təzyiqləri artırıblar. Qarabağda 44 günlük müharibə zamanı həlak olan 19 erməni hərbçinin valideynləri Paşinyanın açıqlamalarının araşdırılması və ona qarşı cinayət işinin açılması tələbi ilə Ermənistan Baş Prokurorluğuna müraciət edib. Baş nazirin açıqlamaları 2020-ci ildə Qarabağda hərbi əməliyyatların onun əli ilə başladığını düşünməyə əsas verir. Görünən odur ki, Paşinyan əvvəlcədən ehtimal edərək və nəticələrini bilərək bu addımı atıb. Bundan başqa onun hərəkətsizliyi öhdəliklərini yerinə yetirməməsi Azərbaycanı geniş miqyaslı müharibəyə sövq etdi. Hərbçilərin valideynləri təzyiq göstərəcək ki, iş açılsın və baş nazir məsuliyyətə cəlb olunsun. Siyasi şərhçi Razmik Akopçanyanın qeydləri də erməni cəmiyyətinin ovqatını əks etdirir. Onun yazdıqlarını diqqət edək, hazırda hər şey Azərbaycanın əlinə oynayır. Siyasi proseslər Avropanın qaz asılılığı İrəvanın bu təzyiq içində başı fırlandı, Bakı isə dividendlər yığdı. Moskva kreyseri kimi Rusiyanın 3 gəmisi var idi. İndi ikisi qaldı. Bu Kreml üçün həm hərbi, həm də psixoloji cəhətdən çox böyük zərbə oldu. Artıq Rusiyanın Qara dənizdə donanması yoxdur. Demək ki, Rus əsgərləri Qarabağda yavaş-yavaş azalacaq və həmin ərazilərə Azərbaycan ordusu daxil olacaq. Bugün sabah Azərbaycan polisi və əskəri Xankəndində öz qaydalarını tətbiq edəcək. Oradakı ermənilər isə sakitcə tabi olacaq. Ermənistan cəmiyyətindəki bədbinlik göz önündədir və xatik müqavimət mərkəzlərinin yaranması da bu pessimist əhvaldan doğur. Rus sülh məramlılarının orada olması müəyyən dövrdə ermənilərdə biraz ümid yaratsa da, siyasi şərhçinin yazdıqlarından da məlum olur ki, artıq onlar Rusiyadan da əllərini üzüblər. Yeganə yol Azərbaycan polisinə və əskərinə sığınmaqdır.
Sosial Tədqiqatlar Mərkəzinin əməkdaşı Beynəlxalq Münasibətlər üzrə şərhçi Şəhla Cəlizadə hesab edir ki, Paşinyana qarşı vahid cəbhə yaratmaq cəhdləri var. Vaxtı ilə Sərkisyana qarşı Nikol Paşinyanın ətrafında birləşən ermənilər 44 günlük vətən müharibəsində dəmir yumruğun ağırlığını hiss etdikdən sonra, xüsusilə də son bir neçə ay ərzində Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin imzalanacağına dair xəbərlərin dolaşdığı bir zamanda ona qarşı vahid cəbhə yaratmağa çalışırlar. Bu cəbhədə keçmiş prezidentlər Köçəryan və Sərkisyanla yanaşı daşnaqlar başda Tsarukyan olmaqla sağ mərkəzçilər, Rusiya yönümlülər və o cümlədən qərb yönümlülər hamısı birləşib. Lakin erməni cəmiyyətini olduqca bədbinləşdirən məsələ Paşinyanın bu ad çəkilən qruplar arasında ən rasional seçim olmasıdır. Belə demək mümkünsə pislər içərisində nisbətən daha az pis. Paşinyana qarşı vahid cəbhədə bu qədər bir-birinə zidd qrupların yer alması Qarabağın ermənilər üçün əslində siyasi prioritet məsələsi olmadığını və daha böyük məna kəsb etdiyini göstərir. Lakin onlar nə qədər yol xəritəsi yaratmağa və izləməyə dəvət etsələr də artıq Zəngəzur yolu başda olmaqla Azərbaycanın maraqları çərçivəsində hazırlanan siyasi və coğrafi xəritələr artıq icra olunmaqdadır. Həmçinin qeyd edilməlidir ki, Paşinyana qarşı əhalini etiraza çağıranların mitinqi də çoxsaylı və qarşısıalınmaz qüvvə deyildi və bunu Ermənistanda Xalqın Səsi ekspertlər qrupunun üzvü Arman Qukasyan da etiraf edir. O, İrəvanın azadlıq meydanında elə də çox adamın yığışmadığını bildirir və əlavə edir ki, erməni xalqı Paşinyanın Qarabağ siyasətini təqdir etməsə də parlamentdəki müxaliflərə də güvəni yoxdur. Odur ki, Paşinyana qarşı məhkəmə iddiası qaldırılmasını tələb edən ölən erməni əsgərlərinin anaları da, meydanda açılıq aksiyası keçirən müharibə veteranları da, aksiyanın digər iştirakçıları da böyük çoxluğu deyil, azlığı əks etdirirlər. Erməni cəmiyyətinin hərəkətverici qüvvələrinə açıq mesajlar verərək sülh prosesinin sürətlənməsinin və nəhayət olaraq imzalanmasının Qarabağda sülhün və əminamanlığın bərqərar olmasının, Qarabağdakı ermənilərin Azərbaycan vətəndaşlığını qəbul edərək ölkəmizin siyasi rəhbərliyi altında yaşamasının əslində onların özü üçün faydalı nəticələrə gətirib çıxaracağını tez-tez xatırlatmaq lazımdır. Sülh məramlı qüvvələrin Qarabağda əbədi qalmayacağını, 5 illik mandatları bitdikdən sonra bölgəni tərk edə biləcəklərini, Qarabağın Ermənistanla birbaşa əlaqəsinin Azərbaycanın başı üzərindən artıq mümkün olmayacağını, mütləq və ya gec-tez ermənilərin bütün bunları qəbul etməli olacağını və prosesi uzatmaqla sadəcə zaman itirdiklərini erməni cəmiyyətinə çatdırmaq lazımdır. Bunun üçün onlarla kontaktların yaradılması cənab prezidentin 12 aprel müşavirəsində də vurguladığı kimi ATƏT-in çərçivəsində ictimaiyyət nümayəndələrinin qarşılıqlı görüşləri və fikir alış-verişinin intensivləşdirilməsi faydalı ola bilər. Zəfər adı xalqımıza çox yaraşır prezident. Biz bugün azad Qarabağda, azad Şuşada dünya Azərbaycanlılarının qurultayını keçiririk. Bu qurultayın adı Zəfər qurultayıdır və bu təbiidir. Çünki tarixi zəfərdən sonra ilk dəfədir ki, dünya Azərbaycanlıları toplaşır, qurultay keçirir və ümumiyyətlə zəfər adı xalqımıza çox yaraşır. Axaraz xəbər verir ki, bu fikirləri Prezident İlham Əliyev Şuşa şəhərində dünya Azərbaycanlılarının 5-ci qurultayında çıxışı zamanı bildirib. Dövlətimizin başçısı deyib, siz buraya zəfər yolu ilə gəlmişsiniz, qurultayın adı zəfər qurultayıdır. Hazırda ölkəmizin müxtəlif yerlərində ilk növbədə azad edilmiş ərazilərdə zəfər muzeyləri inşa edilir.